Damla Neşriyatı, 4. Sinif Məntiq, Beyin Gimnastikası kitabı, sayfa 94, sual 2. Bu sualımız şifreler bölməsinə aiddir. Biz görürük ki, iki sütunumuz mövcuddur. Birinci sütunda ədədlər, ikinci sütunda şəkillər verilmişdir. Bizdən tələb olunan verilmiş ədədlərin qarşılığının hansı hərflər olduğunu tapmaqdır. Bunun üçün biz ilk öncə ədədlər olan sütuna baxırıq. Birinci sütunda 4 ədəd 3 rəqəmi verilmişdir və bunun qarşılığının tapılması çox sadədir. Deməli, şəkillər olan sütunda da 4 ədəd eyni şəkil olmalıdır və var. 3 ədədinin qarşılığı sarı rəngli çiçəkdir. Qeyd edirik. Bunu yalnız bəndlərə baxaraq müəyyən edirik ki, A, B və C bəndində hər 3 bənddə də ilk şəkil sarı rəngli şəkildir və hər 3 bənddə uyğunluq gözlənilib. Davam edirik. Bizdən tələb olunan 3 ədədini tapdıq. Bizdən tələb olunan 2-ci ədəd 2 ədədidir və 2 ədədini tapmaq üçün 2-ci sütuna baxırıq. 2-ci sütunda 2 ədəd 2 rəqəmi var. Digər sütunda da 2 ədəd mavi, 2 ədəd bənövşəyi şəkil var. Bu ona görədir ki, həm 2 ədəd 2 rəqəmi var, həm 2 ədəd 6 rəqəmi var. Biz hansı şəklin, hansı ədədi ifadə etdiyini tapmaq üçün yalnız başqa sütunlara nəzər salmalıyıq. Yəni, bu ədədi tapmaq mümkün deyil. Çünki görürük ki, həm 2 ədədindən, həm də 6 ədədindən yalnız 2-ci sütunda var. Biz yalnız 7 və 8, bizdən tələb olunan 7 və 8 ədədlərinin qarşılığını tapdıqdan sonra bəndlərə uyğun olaraq 2 ədədinin qarşılığını tapa bilərik. 7 ədədinin qarşılığını tapmaq üçün nəyə diqqət edirik? Görürük ki, 7 ədədi həm 3-cü sütunda var, həm 4-cü sütunda var və başqa heç bir sütunda 7 ədədinə rast gəlmirik. Deməli, 7 ədədinin qarşılığı qırmızı rəngli çiçəkdir. Qırmızı rəngli çiçək həm 3-cü, həm də 4-cü sütunda mövcuddur. İndi isə bəndlərimizə baxırıq. 7 ədədi 3-cü yerdə durur və A bəndində görürük ki, 3-cü yerdə qırmızı rəngli çiçək verilmişdir. Amma digər bəndlərdə bu uyğunluq gözlənilməyib. Deməli, B və C bəndləri doğru bənd ola bilməz. A bəndi isə doğru bənd ola bilər. Və uyğunluq sarı və qırmızı rəngli güllərdə gözlənilmişdir. Amma doğru cavab kimi A bəndini qeyd etmirik. Çünki 2-ci və 3-cü şəkillərimizin də verilmiş ədədlərə uyğun olub olmadığını yoxlamalıyıq. Deməli, biz daha sonra 8 ədədini tapmağa istiqamətlənək. 8 ədədindən 3-cü sütunda 3 ədəddir. Və baxırıq ki, yaşıl rəngli çiçəkdən 3-cü sütunda 3 ədəddir. Deməli, 8 ədədinin qarşılığı yaşıl rəngli çiçəkdir. Və 4-cü yerdə yaşıl rəngli çiçək durur. Bizdən tələb olunan 3278 ədədində də 4-cü yerdə 8 ədədi durur. Deməli, uyğunluq gözlənilib. Və yalnız bir məhcul ədədimizin qarşılığı qaldı. Bayaq qeyd etdik ki, 2-ci sütunda 2 ədəd 2 var, 2 ədəd 6 var. Hansı şəklin, hansı ədədi ifadə etdiyini müəyyən etmək üçün bütün ədədləri tapdıq, yalnız 2-ci sütunu gizli saxladıq. Və buradan da belə aydın olur ki, bütün şəkillər ədədlərə uyğun gəldiyi üçün 2 ədədinin qarşılığı da bənövşəyi deyil, mavi rəngli çiçəkdir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.